Hər il aprel ayında ermənilərin qondarma soyqırımı ilə bağlı hay-küyü demək olar ki, bütün dünyanı bürüyür. Ermənistan əməkdaşlıqdan danışsa da bunun üçün hər hansı bir addım atmır. Qonşu dövlətə soyqırımda ittiham etməklə əslində erməni xalqının deyil, kənar qüvvələrin maraqlarına xidmət etməkdədirlər. Bütün bu şounun arxasında isə işğalçılıq xisləti dayanır təbii ki. Uzun illərdə ermənilər qondarma soyqırımına özlərinin uydurduqları böyük Ermənistan xülyasına çatmaq üçün ilkin hədəf hesab edirlər. Dünya ictimaiyyəti hər il 24 aprel ərəfəsində qondarma erməni soyqırımı şousu ilə rastlaşır. Sırf siyasi motivlərin doğurduğu bu məsələnin kökünü 19-cu əsrin ikinci yarısında tapmaq olar. Osmanlı dövlətinin zəif dönəmində erməni milliyyətçilərindən ibarət qruplar digər ölkələr tərəfindən silahlandırılıb, Osmanlılara qarşı açıq döyüşə, çaxnaşmalar törətmək məqsədi ilə göndərilirdilər. Bu proses 20-ci əsrin əvvəllərinə kimi davam edib. Erməni milliyyətçilərinin əsas iddiası Türkiyə ərazisində Ermənistan dövlətinin yaradılması idi. Osmanlı dövləti bir tədbir görməli idi. Həm müharibə gedir, həm daxildə də dediyim erməni dəstələri diversiya, terror aktları törədir, qırğınlar törədir. Nəticədə 24 aprel tarixində Osmanlı dövləti qərar verir ki, bir qrup erməni millətçisi həbs olunur, yəni heç bir soyqırımdan söhbət gedmir və sonradan həmin şərq Rusiya ilə sərhəd olan Osmanlı vilayətlərindən erməni əhalisi köçürülür Osmanlı dövlətinin mərkəzinə. İkinci Dünya Müharibəsi dövründə ABŞ yaponları xüsusi düşərgələrə toplamışdı. SSRİ-də İkinci Dünya Müharibəsindən öncə də, sonra da etnik xalqları köçürmə təcrübəsi həyata keçirilirdi. Köçürülmə siyasətinin nümunələri Avropa, Amerika və digər ölkələrdə də mövcud olub. 1915-1916 hadisələri durduğu yerdə baş vermədi. Bu hadisələrdən əvvəl erməni milliyyətçiləri bir sıra terror aktları törətmişdilər. Bu hadisələr Birinci Dünya Müharibəsi dövründə baş vermişdi. Erməni milliyyətçiləri də bundan istifadə edib, Osmanlı dövlətinin torpağında öz dövlətlərini yaratmaq istəyirdilər. Həmçinin müsəlman və yahudi icmalarını məhv etmək niyyətində idilər. Hər dəfə seçkilər ərəfəsində Amerika siyasətçilərinin erməni diasporasının dəstəyini qazanmaq üçün böyük vədlər verməsi artıq bir ənənəyə çevrilib. Hakimiyyətə gəldikdən sonra isə dövlət məsuliyyəti erməni diasporasının istəklərini yerinə yetirməyə imkan vermir. Ekspertlər hesab edir ki, Amerikalı siyasətçiləri Osmanlı dövlətinin tarixinə zərbə vurmaqla heç nəyə nail ola bilməyəcəyini və Türkiyə ilə münasibətlərə böyük bir zərər yetirə biləcəyini çox gözəl anlayırlar. Barack Obama bu vədləri vermişdi və yeni bir söz ixtira elədi, erməni dilində bu məsələni qeyd elədi və genosid sözünü istifadə eləmədi. Ola bilər ki, Biden bunu eləsin. Bu sadəcə olaraq əslində, Amerika Birləşmiş Ştatlarının özünün milli təhlükəsizliyi maraqlarına bir zərbəyə çevriləcək. Çünki Türkiyə qarşı sadəcə olaraq bu təzyiq mexanizmi deyil. Türkiyə Amerika Birləşmiş Ştatlarının milli təhlükəsizliyi üçün çox böyük bir önəm daşıyan ölkədir. Dünyanın aparıcı siyasi dairələri erməniləri bir alət kimi istifadə edirlər. Bu alət rolunda ermənilər çox yararlıdır. Bu baxımdan mən hesab edirəm ki, saxta soyqırımın mahiyyəti haqqında aydın təsəvvürlərə malik olmayan dövlətlər belə ermənilərin bu istiqamətdə çağırışlarına reaksiya verirlər. Joe Biden Əfqanistandan Amerika qoşunlarını çıxartmaq niyyətindədir. Ekspertlərin fikrincə, bu prosesdə Azərbaycanın da tranzit ölkə kimi iştirakı istisna deyil. Amerika siyasətçilərinin verə biləcəyi qərarlar nə Türkiyəyə, nə də Azərbaycana təsir göstərməyəcək. Amma Amerika maraqlarına böyük zərbə yetirə bilər. Eldar Rəsulov, Rüfət Əliyev, İTV Xəbər.